Kırım'ın Ukrayna'nın tərkibinə qayıtması üçün Rusiyanın dağılmasını gözləmək lazımdır. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu NATO'nun Rusiyadakı keçmiş nümayəndəsi ABŞ Hərbi Dəniz Qüvvələrinin istifadə olan birinci dərəcəli kapitanı Harry Tabaks deyib. Onun sözlərinə görə, Rusiya dağılacağı halda Kırım ya Ukraynaya dost olan müstəqil dövlət kimi qalacaq, ya da Ukraynanın tərkibinə daxil olacaq. Bildirək ki, Ukrayna-Rusiya münasibətləri gərginləşməkdə davam edir. İndi hamını Kırımın gələcəyi və Ukraynanın taleyi maraqlandırır.